Ermeni döyüşləri orada, mən açıq deyim də, yeni bir bazar yaratmışlar, bazardan əlavə. Hər gün pul yığırlar, 10 manat verirlər zaman, diqqətli qaldı 20 manat. İndi yanıb diklas, imkan yox. Çabalar sürürüm, gəlib buna zülüm çəkin. Kvartirət qalır, alasla çörək yapala bilmir. Mən də bir vətəndaşım, mən də buna taksa çörək qazandım. Yəni talizəmə görə deyirəm, əzməyin də milləti. Çünki mənim o televarda, internetdə, prezidentin əleyhində danışanların işlərində mən havalanıram. Niyə? Mən də azamca vətəndaşıyam. Niyə görə mən prezident bir nəfərdir? Milyon nəfər deyil. Bir belə prezidentin əleyhində danışdıran hamısı bulardır. Cəmaati əzirlər, sıxırlar, yaman günə salırlar, onlar da məcbur olub. Hər hər bir telefonu var, yazır ona prezident deyiləsin. Bax, mənə sualıma cavab etsin bu cəmaatda. Hər bir yanına prezidentin əleyhində yazmaq deyilir, onu prezident yandırmayıb. Onu prezident söndürməli deyildi. Prezidentin xəbəri var. Nədir bu, fövqəladə. Mənim gözümün qarşısında olduğunu yanmaq. Nasıl sağlam mənim gözüm qarşısında oldu? Əgər fövqəladə işləsəydi, pajarlı olsaydı, oraya yanmayacaq. Yanmaz, yox. Yanmayacaq. Pajarının su olmadı söndürsün. Ama dünenden beri sağlam için. Yok, bir de. Sağlam için siz geldiniz. Ben dünenden buraya 2 saat boyu hendemeye geleceğim. Bir çeken ola. Öz sözümü diyeyim ki. Bura şahsen yandırıldı. Münasıklı böyle adında. Niye? Ya fevkaladan günah huzurlu oldu. Ya insanların günah huzurlu oldu. Ama gönlü sevin adamlar. Hamısı kasır təbəqə, fütçə çölə yaparır evinə. Yaxşı, bu nə demək? Hələ bir yerdə bir şeydən kimi. O, bu təbəqə yaratçıda şəraitiyi. Qoy gitsin. Qoy gitsin. Biri bir söz deyək kimi, bu qədər polkalar qalır o bazarda, tutun parlayı şəraitiyi, həştət batıcərmə, küçə al verir. Mən də həmişə bunların əleyhinə olmuşam. Küçə al verir, prezident qərarı ləğv veribsə, ay Seyid, nə üçün bazar yaradırsan? Yox, ləğv olunmayıbsə, deməli olmamalıdır. Olmuşsa bir de öyle olmamalı. Kim yaradı? Polisten niye geldi buraya müdahale edildi? Polisten ne talep edildi? Niye müdahale edildi? Polis hele hiç de talep edildi. Diğer üstün bağla. Diğer pul verir. Yaxşı bunu üstün bağladım. Niye? Sebep nedir? Biz millette öğrenmişiz. Hakkı nedir? Borcum nedir? Vereceğim nedir? Bak bu milletin benbeşliği o da Aykan'ım. Aydın. Başka benbeşliği yoktu burada. Polisten üstün bağlayan polisin beşi bağlı kalmış 20 tane cinayeti var. Geçsin işiyle meşgul olsun. O pul yığmalı. Pazar kondu. Bağla ona göre diye ki pul vereyim. Geçsin bağlı kalan cinayetlerin açsın. Ona devlet o kadar pul verir devlet düzesinden. Ancak bizi kara milleti sıkmaktan ötürü verir mi çok pul olmuyor? Polis bilirsiniz ne istiyor? Polis de bizim keşifimizi bu oraya ama söylemedi dedi. Sizi gören şimdi polis bir aradan çıkıyor. Niye çıktılar adamda? Yani kameranı gören kim mi? Niye çıktılar adamda? Çıkmaydı da bu yüz alınmasana. Diyan cemiyeti içinde de, cemaat içinde de. Bunu bağlatmana sen ne kazan? İndi fikir verin. Bak en aşağı tebeke bir daha. Bunlar böyle çörek kazanır. Taksiler böyle. Bir daha taksi yok. Bunun ailesi balası akşam ne yer? Altından bizim Ulu Heydarımız demişti ki Azerbaycan ülkesi azatlıktır. Ve azatlık olduğu için kanun talep etmeye lazım. Bak bu boyda mesle yanım. Millerle aile, şah, büyük, kiti, hamısı azından, kiralarda. Ve 300 maddi bir ay vermeyen de bizi hedle tökürler kiradan çöle. Biz Azerbaycan vatandaşıyız. Biz hansı ölkəyə qaşqın kimi gedək ki, bizi bu qədər tənqidlə, bu boyda yanlışın qabanda bir aidiyyəti qurum maddi maraq görsətmir ki, nə var nə var, vergi nazirliyindən rüşvət aldıqları üçün rüşvəti gizlətsinlər. Bu azadlıqdır, qorumaq lazımdır. Nə qədər ki qorxarsız, o qədər də bir işkəncəyə məruz qalacaq. Azad ölkəyə nəyəcəl eləsinlər, acından qırılırıq. Mən bu dəqiqə milli qəhrəman, iki evladəm, bir ailədən 4 milli qəhrəman vermişəm, 350 madə kirada qaldım. Nə var nə var, çöldə yaşamayım. Çöldə bir gənc yaşaya bilər, yox. Heç vaxt, təbii ki yaşaya bilər. Bax, bizi kimi minlərlə az yaşlı cavanlarımız, hər ilə şəhid ailələri, milli qəhrəmanlarımızın ailələri bazarda oturun, mal satırlar. İndi bax o bir damcı. Kütə ticarəti deyirlər. Deyirlər ki, qanunlu vergi də deyirlər ki, bazar ərazisində, 3 kilometr ərazisində kütə ticarəti sayılmır. Qanunlu dövlətimizin sərəcamıdır. Ulu Heydarımız demişdi ki, azadlıqdır. Hər də mənim bir ağacımı kəsən, mənim qolumu kəsir. Ancaq indi var o. Yeni bazar. Polis rəisləri ağaçları kəsir, qeyri-qanunlu putka qoyur, deyir 3 min arenda. Bir ölkədə 3 min arenda olar, biz bəyəm erməniyirsə, bizi səfirliklə
Yox, elə basqı. Basır çürüsündə biz Erməniyə versin. Korkuya ne istəyirlər, deyil. Bu boyda yerə deyirlər ki, azad ölkəyik. Azad ölkəyik, 20 manat verir. Bu hansı haqqa dağılır? Bu boyda polkaya bir günə 20 manat ödüyorsun. Həttə verməyəndə. Bu 20 manatı hara ödüyorsun? Polis əməkdaşları yığır, çevir alayının. General Zahar Abdullayevin qəbulunda olmuşam dəfələrlə. Həttə bunu verməyəndə polis əməkdaşlarının özlərinin içindən gizli məmurlardan Nizami rayonunun məhkəməsində hətta Azərbaycan Respublikasının baş metro stansiyasının naziri var idi, çıxartdılar. Əxlaqsız dövlət polisinin məmurluğuna xərar gətirən biri sayıldı. Onun evladı məhkəmədir Nizami rayonunda. Hətta bu yer pulunu verməyəndə, birdən ki, dövlətin qanunun tələb eləyəndə, aparırlar 15 tutka verirlər. Bu hansı qanunda çıxır? Sənin də ölkəndir, mənim də ölkəmdir. Sən döyüş olsa, mən nə gedəcəm sənə? Atamın xalası oğlu, bana Azad Əliyev, milli qəhrəman. Bir ailədən 4 milli qəhrəman. 20 manat bu nədir öz ölkəmizdə? Acından ölür, heç sənədə yatıram. Bir günlərim məni evdən çıxardım, 350 madrək pul verəməkdir. Heç sənədəyəm. Yerlərim də yanıb, 2 dənə polkada 9 min ihmalım yanıb. İçiyə aldığım var, 20 manat pul verir. Belə şey olar. Bu hansı ədalətdir? Hələ hətta hə bunu da dillənəndə o 20 manata qarşı ki, bir yoxdur, vermirəm. Polis əməkdaşları bizi güc görsədiyib, aparıb sütka verirlər. Bu ədalətsizdir. 81 manat deyirəm. Dövlətimizin qanununda, bazar ərazisində, 3 kilometrin ilində küçə ticarəti sayılmır. Xırda ticarət sayılır. Cənab Prezidentimiz sağ olsun. Mehriban xanıma Allah uzun ömür. Çəksinlər, ədəb ev çəkinlər, azaltdıqdır. Kalanır. Cənab Prezidentimizin xanımı Mehriban xanım, çox sağ olsun. Şəhid analarını qəbul edir. Kömək görsən, dövlət başçımız, millətə azaltlıq verir. Polis məmurları işgəncə verir. Bu boyda 2 dənə bir boyda bitirilir, 900 min malım yanıb. Deyirəm ki, bunu hara gedir, neyin nə pox yiyirsən ki, neyin yiyəcəksən, hələ deyir, dinləsən, səni basacaqsən. Bu azaltlıqdır mı? Kim deyir bunu sizə? Kim deyir bunu? Çevik alayının əməkdaşları. İndi bir dəqiqə dedilər, yaxınlaş. Bir dəqiqə yox, hər gün verməyən kimi ne edirlər? Hal şahidi qismində vətəndaş çağırırlar bölməyə. Deyirlər, polisə müqamət, polis özləri oxumayıblar ki, polisə müqamət bilirlər nə deməkdir. Polisə müqamət o zaman olar ki, bıçaq çıxardarsan, polisə müqamət çıxarsan, yumruq atarsan, xəsarət yetirərsən, polis aparır dövməyə deyir ki, Əşaş bilirsiniz, bilirsiniz vətən, buradan başa dönədik. Xaş edinəm, milləti bizə yazmaqsın. Mən dövlət başçımdan, bax bu şəhid ailələrinin adıyla, Ulu Heydarımızın adını daşıyan evladı İlham Əliyevdən, cənab prezidentimizdən xahiş edirəm ki, gözəl şəxsiyyətli insandır və onun gözəl xanımı var. Ondan artıq dərəcə xahiş edirəm ki, bu yazıq insanlara, bizi kimi bu yazıq kiralarda qalan insanlara, heç olmasa bir yer ayırsınlar, yarmarka kimi bak bu pazarda, biz çörəyimizi qazanaq, acından qırılmayaq. Biz ondan artıq dərəcə...